Biz Infinity brendinin Azərbaycan bazarındakı perspektivinə çox inanırıq. Ölkənin dinamik inkişafı və xalqın rifahının yüksəlməsi bunu əminliklə deməyə əsas verir. Infinity satış və servis mərkəzinin açılması da bu istiqamətdə olan mövqelərimizi xeyli möhkəmləndirəcək. Infinity avtomobillərini seçən müştəri məhz belə bir dəbdəbəyə layiqdir. Çünki bu məkanda onlara adi avtomobil təklif etmirik. Biz onlara ruhlandıran performans bəxş edirik. Infinity salon adi bir məkan deyil. Bura gələnlər hər bir detaldan zövq duyacaqlar. Çünki burada hər şey təbiətdən ilhamlanıb.